Azərbaycan dövlətinin memarı və qurucusu, dünya şöhretli siyasətçi Heydər Əliyevin anadan olmasının 100 illik yubileyi münasibəti ilə mayın 6-sında Daxili İşlər Nazirliyinin rəhbər heyəti, əməkdaşları və hərbi qulluqçuları Fəxri Xiyabana gələrək ulu öndərin abidəsi önünə çiçək dəstləri düzüblər. Görkəmli oftalmoloq alim Zəlfəxanım Əliyevanın xatirəsi də ehtiramla yad edildi. Sonra nazirlikdə ümummilli liderin yubileyinə əsr olunan tədbir keçirilib. Daxili İşlər Naziri General Polkownik Vilayət Eyvazov Ulu Öndər Heydər Əliyevin dövlətçilik tarixindəki müstəsna xidmətlərindən, daxili işlər orqanlarının formalaşmasında və inkişafındakı rolundan söz açıb. Tədbirdə ümumilik liderin zəngin həyat yolundan və fəaliyyətindən bəhs edən Heydər Əliyev və 44 günlük zəfər yolu sənədli filmi nümayiş olunub prezidentin sərəncamı ilə elan olunan Heydər Əliyev ili çərçivəsində silsilə tədbirlər Nazirliyinin Polis Akademiyasında, Ali Hərbi Məktəbində, Əlahiddə Çevik Polis Alayında, Bakı Şəhər Polis İdarəsində, ərazi polis orqanlarında və hərbi hissələrində də təşkil olunub.